Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mən Cahan Hüseynova. Bugün sizinlə çoxsaylı istəklərinizi nəzərə alaraq kitabımın tanıtım videosunu çəkmək istədim. Bu bizim kitabımız məktəbəqədər təhsil sahəsində çalışan tərbiyəçi müəllimlərin sertifikasiya imtahanına və işə qəbul, MİQ işə qəbul, bağça işə qəbul imtahanına hazırlaşmaq istəyən müəllimlər üçün vahid vəsait toplusudur. Qeyd edim ki, vəsaitimiz özündə məktəbəqədər metodika, yəni kurikulumu, uşaq psixologiyası mövzularını və pedaqogika mövzularını, kurikulum mövzularını toplamda hamısını əhatə edir və bu kitab bizə bu vaxta qədər təqdim olunmuş 3 çərçivə sənədi, hətta 4 çərçivə sənədi əsasında hazırlanmışdır. Yəni A-dan Z-yə bütün məlumatlar bu kitabda öz əksini tapıb. Qeyd edim ki, kitabımız yenilənmiş nəşrdir. Burada sizə mündəricət hissəsini tanış edim. Deməli, mündəricət hissəsində Azərbaycan Respublikasının məktəbəqədər təhsil haqqında qanunundan tutmuş, nümunəvi nizamnaməyə qədər bütün mövzular öz əksini tapmışdır. Hər biri qəşəng, səliqəli şəkildə, məsəl üçün, sizə hansı mövzu lazımdır? Savad təlimi metodikası. Baxırsınız ki, savad təlimi 172-dir. Açırsınız 172-ci səhifədə sizi savad təlimi metodikası gözləyir. Qeyd edim ki, bu kitabda bütün məşğələ kitabları, məşğələ mövzuları, metodikaları, bədii təfəkkür, savad təlimi, daha sonra baxın, savad təlimi 172-ci səhifə. Yəni, rahat şəkildə əldə edirsiniz. Məşğələ metodikaları, daha sonra hər bir məşğələnin ayrı-ayrı açar sözləri, baxın, buradan baxa bilərsiniz. Gəzinti, ətraf aləm, nitq, riyaziyyat. Riyaziyyatın elə gözəl metodikasını hazırlamışam ki, sizin üçün onu oxuyub, ümumiyyətlə bu kitabı oxuyub, imtahandan 45-50 bal yığmamaq, hətta başınızın altına qoyub yatsanız belə 40 balınız hazırdır. Biraz da hazırlaşsanız 50 balı keçəcəksiniz. Bu tərəfdə isə nəzəriyyələrin görürsünüz. Bütün yanaşma və nəzəriyyələr, Piaget, Vygotsky, ali psixi nəzəriyyə, Montessori, Emilia, Waldorf, Froebel, Gardner, emosional intellekt bilirsiniz. Yeni salınmış müsahibədə də xüsusən çox soruşulan bir mövzudur. Bütün mövzularımız, peşə tükənməsi, konfidensialıq, əməyin növləri, hər bir material səliqəli şəkildə açar sözləri ilə göz oxşayan, rəngli, şəkilli, baxın, məntiqi riyazi təfəkkür məşğələsini, yəni riyaziyyat məşğələsi hələ belə izah görməyib. Bu kitabı, bunu oxuyub, bununla özünüz məşğul olub, bu riyaziyyatı yazmamaq düzgün, yəni yaza bilməmək mümkün deyil. Qeyd edim ki, riyaziyyatdan həm də imtahanlara 3-4 sual düşür. Sonra bədii təfəkkür, hər bir məşğələnin metodlarının, baxın, bir-bir açar sözlərlə rəngli-rəngli, göz oxşayan şəkildə yazılmış versiyasıdır. Qeyd edim ki, kitabın formatı 14 şriftdir, iri A4 formatıdır, böyükdür, hərflər oxunaqlıdır. Gəlin nəzəriyyələrin də açar sözlərinə birgə baxaq. Gardnerin nəzəriyyəsinin açar söz cədvəli, 2 cədvəlimiz var. Möhtəşəm, yəni Gardner özü belə görsə, çox sevinər ki, onun açar sözlərinin testlərini belə hazırlamışıq. Burada isə yanaşmaların, Waldorf və Froebelin qarşılıqlı açar söz cədvəli var. Montessori ilə Emilia'nın açar sözləri var. Baxın, Montessori, Emilia, Vygotsky, Piaget. Yəni, mövzu özü geniş şəkildə verilib, yəni heç bir ixtisarlar olmadan, təbii ki, dövlətin verdiyi çərçivə sənədləri əsasında və həmin mövzunun açar sözləri yazılıb. Baxın, istər mövzunu oxuyur, açar sözləri də öyrənir, istəməyən ilə açar sözlərlə kifayətlənə bilər. Yəni, bu kitab sizi xilaskarınız ola bilər. Məhz Vygotsky'nin yaxın inkişaf zonası nəzəriyyəsi, açar sözləri ilə hər bir Piaget nəzəriyyəsinin hər bir detalının ətraflı izahı, yəni belə. Yəni, məşğələ metodikaları qeyd etdiyim kimi hər bir şey var. Kitabımızın qiyməti 20 manatdır. Rayonlara poçtla göndərmə var. Bakı şəhərinə isə 28 man metrosu yaxınlanan mağazadan əldə edə bilərsiniz. Kitab özü geniş olduğu üçün testləri ona əlavə edə bilməmişəm, yəni səhifə sayına görə. Test kitabımız da var. Test kitabımız isə birinci hissədir hələ ki. Toplamda 1200 test var içərisində. Bu köhnə nəşrdir, yeni nəşr əldə qalmayıb, çapdan gələcək. 1200 test var, hər mövzunun oxuyursuz, testini işləyirsiniz və imtahana hazır olursunuz. 5 ümumi sınavımız var test tərkibində. İkisini birlikdə aldıqda isə yenə də poçt haqqı 5 azenidir. İş yoldaşlarınızla birgə alanda da, 2-3 nəfər bir yerdə toplaşıb kitab alanda da poçt haqqı sizə daha güzəştli başa gəlir. Bu da mündəricət hissəmiz. Bu kitabları əldə edirsiniz və imtahana tam hazır olursunuz.